Qənimət bəy, tamamilə razıyam sizinlə. Həqiqətən də regionumuzda olduqca dinamik, maraqlı proseslər gedir. Demək olar ki, bütün dünyanın diqqəti bizim regiondadır. Biz də həmin bu çətin regiondayıq. Əvvəlcə bu Gürcüstanda baş verənlərlə bağlı. Çünki Gürcüstanın baş naziri istifaya gedib, müxtəlif şərhlər var bununla bağlı. Faktiki Gürcüstanda hakim partiyanın sədri ilə baş naziri deməli rotasiyası olub, yerlərini dəyişiblər. İndi hakim partiyanın bu günə qədər rəhbər olan Qaxadze olacaq baş nazir, Qaribafşvili baş nazirlikdən çıxıb gəlib olacaq partiyanın rəhbəri. Bu nə ilə bağlıdır? Deməli, Gürcüstanın hakim komandasında xüsusi bir narazılıq filan yoxdur. Xırdapara bir şeylər var. Ona görə də İvanaşvili qayıdıb siyasətə. Amma Gürcüstanda hökumətdəki dəyişikliklərin əsas səbəbi odur ki, Gürcüstana Avropa Birliyinə namizədlik statusu şərtlə verilib. Və əsas şərt bundan ibarətdir ki, bu ilin payızında Gürcüstanda tam demokratik Avropa İttifaqı standartlarında parlament seçkiləri keçirilməlidir. Baxın, xeyli müddətdir ki, Gürcüstandakı hakim komandanın siyasətinə Avropa İttifaqının qərbin bir sıra sualları, etirazları var idi. Əlbəttə, Rusiya ilə onların münasibətləri də çox məmnun eləmirdi qərbi, Saakaşvilinin hələ də həbsdə saxlanması da, belə problemlər vardı, seçkilərlə bağlı çoxlu şikayətlər vardı. Amma prinsip etibarilə bu hakim komanda Gürcü Arzusu koalisiyası, partiyasının rəhbərliyi açıq deyirdilər ki, amma biz Gürcüstanın Avropanın bir parçası olmağını, Avroatlantikanın bir parçası olmağını istəyirik və özləri də müraciət elədilər, onlara kömək elədilər. Və müəyyən şərtləri yerinə yetirəndən sonra Avropa Birliyinə namizəd statusu verdilər. Yəni, indiyə qədər bəzi çatışmazlıqlara, o böyük strateji maraq naminə Avropa İttifaqı göz yumdu. Amma dedilər, indi ki, namizəd olursan, artıq burada göz yummaq söhbəti olmayacaq. Tam Avropa standartlarında bir seçki keçirəcəksən. Gürcüstanda çox belə geniş yayılıb bu fikir. Mən onların seçkilərini xüsusi izləməmişəm, ona görə də ona müəlliflik eləmək istəmirəm. Amma Gürcüstanda geniş yayılmış bir fikir var idi ki, hər halda deməli, hakim partiya seçki prosesində hansısa formada ən azı inzibati resurslardan istifadə baxımından müdaxilə edir. İndi bu olmayacaq. Deməli, tam olaraq seçkilərin şərtləri Avropa İttifaqı ilə razılaşdırılıb və Gürcüstanın hakim komandasına da öz haqqını vermək lazımdır ki, onların hansısa belə deyək, başqa niyyətləri var idisə da, belə tərz edək ki, hansısa negativ hakimiyyətlə bağlı negativ niyyətləri var idisə da, amma Gürcüstanın maraqları xatirinə, Gürcüstanın bir Avropa ölkəsi olmaq xatirinə razılaşdılar ki, yaxşı, seçkiləri tam Avropanın istədiyi kimi keçirəcəyik, heç bir, belə deyək, seçkilərə müdaxilə olmayacaq, tam Avropa standartlarında bir seçki olacaq. İndiki Gürcüstan hökumətindəki dəyişikliklər bununla bağlıdır. Mən indi onun detallarına keçmək istəmirəm, necə təsir edəcək bu seçkilərə. Amma Gürcüstanın hakim komandası seçkiyə hazırlaşır. İvanaşvilinin qayıdışı da, deməli, indiki baş nazirinə, partiyanın sədrinin yerini dəyişməsi də, seçkiyə daha yaxşı hazırlaşmaq və həqiqətən seçkidə, belə deyək də, qanuni yolla qalib gəlməyə çalışır Gürcüstanın hakimiyyəti. Amma biz burada özümüz üçün bilməliyik ki, Gürcüstan bir mənalı şəkildə artıq Avropa yolunu tutdu. Avroatlantika inteqrasiya Gürcüstan üçün vazgeçilməzdir. Ermənistanda da maraqlı proseslər baş verir. Əlbəttə sizin dediyiniz kimi bu Ermənistanın Roma statusunu qəbul eləməsi, Putinin nəzəri cəhətdən Ermənistanda həbsinə yol açsa da, amma orada onlar müəyyən bir düzəlişlər ediblər qanunvericiliklə bağlı. Ona görə də hər halda o təhlükə gözləmir Putin ki, gəlsin Ermənistanda həbs olunsun. Ondan yan keçməklə bağlı müəyyən mexanizmlər var. Demək, amma Ermənistan da başqa addımlar atır. Ermənistan, baxın, elə bu günlərdə baş nazir Paşinyan açıq elan elədi ki, artıq Rusiyanın, Ermənistanın əsas hərbi tərəfdaşı olması belə davam edə bilməz. Biz bu məsələni müzakirə edəcəyik. Artıq Ermənistan həm kollektiv təhlükəsizlik müqaviləsində bundan sonraki iştirakını müzakirəyə çıxardır, həm Rusiya ilə hərbi tərəfdaşlıq məsələsini müzakirəyə çıxardır. Hətta bu günlərdə bir demarşda elədilər, Rusiya hüquq mühafizə orqanlarının tələb elədiyi bir nəfərə Ermənistanda məhkəmələr
siyasi sığınacaq verdilər. İmtina elədilər onu Rusiya verməkdən. Məsələn, bunu Azərbaycanda təsəvvür eləmək çox çətindir ki, Rusiya kimisə tələb eləyir və Azərbaycan hakimiyyəti də ona siyasi sığınacaq verir. Deməli, Ermənistan şuurlu şəkildə həmin o batan Rusiya gəmisindən xilas olur, aralanır. Onlar çox bilmişdilər. Vaxtında Rusiya nə qədər ki bərk gedirdi, işləri yaxşı gedirdi, iqtisadiyyatı da güclü idi, hərbisi də güclü idi. Ondan yaxşıca istifadə elədilər, milyardlar qazandılar. İndi görürlər ki, onsuz da Rusiya məğlubiyyətə məhkumdur. İndi üst tutublar Avro, Atlantik inteqrasiyaya. O istiqamətdə hərəkət edirlər və yer gəlmişkən bizi düşündürən bir hadisə də baş verdi. Bu günlərdə Qaribaşvili, Gürcüstanın artıq istifaya getmiş baş naziri, son hərəkətlərindən birini elədi. Paşinyanla strateji tərəfdaşlıq haqqında saziş imzaladılar. Baxın, Ermənistan və Gürcüstan strateji tərəfdaşlıq haqqında saziş imzaladı. Yenə də Azərbaycan hakimiyyəti belə heç nə olmamış kimi neftinə, qazına arxayın olub, Gürcüstanın üzərində bizim haqqımız çoxdur, Gürcüstan bizimlə olacaq. Görürsünüz nə baş verdi? Gürcüstan Avroatlantik inteqrasiyanı seçib. Görür ki, Ermənistan da yolu gedir. Və onlara əlbəttə ki, tövsiyə verənlər də var. Artıq Ermənistanla Gürcüstanın strateji tərəfdaşlıq sazişi imzalaması bir tərəfdən Avropa İttifaqının Cənubi Qafqazdakı mövqeyinin güclənməsini rəsmiləşdirir. O bir tərəfdən Ermənistanın Avropaya doğru daha bir yarım addım attığını göstərir. Üçüncü tərəfdən Azərbaycana bir mesajdır. Deməli, bu o deməkdir ki, Azərbaycanla münasibətlərdə də Gürcüstanla Ermənistan bu siyasət davam eləsə, yəni Azərbaycan anti-Avropa layihəsinə özünü çevirsə, Rusiya yanlısı olmağa üzünü çevirsə, Putinin mətbuat konferanslarını saatlarla ölkə televiziyalarında canlı yaysa və ölkənin daxilində də Rusiya pərəst təbliğat aparıb, anti-qərb təbliğatını davam elətdirsə, o zaman çox təəssüf ki, bizim ən yaxın belə deyək, münasibətimiz olan qonşularımızdan biri ilə münasibətlərimiz də riskə girə bilər. Gürcüstan bunu nəhayət Azərbaycan hakimiyyəti anlamalıdır. 100 illər ərzində əsl Gürcü arzusu olan Avro-inteqrasiya perspektivini Azərbaycandan aldığı neftə qaza qurban verməz. Bugün artıq onsuz da Qara dənizə çıxışı olan Gürcüstanın hər zaman imkanı var ki, deməli, neft almağı da, qaz almağı da başqa şəkildə belə deyək, diversifikasiya eləsin, başqalarından alsın. Artıq əksinə bizim üzərimizdə bu hansısa məqamda təzyiqə çevrilə bilər. Mən daha açıq bu barədə danışmıram dövlət maraqlarına görə. Amma Azərbaycanı yönəldənlər üzərlərində dövlət məsuliyyəti hiss eləməlidirlər. Anlamalıdırlar ki, Gürcüstanın Avropa İttifaqına üzvlüyə namizəd statusu olmasa, de facto bütün siyasətini artıq Brüssellə razılaşdırmaqsı Avropa İttifaqının əlinə çox böyük bir fürsət verib. Azərbaycana ən müxtəlif məqamlarda təzyiq üçün lazım olarsa, Gürcüstan təəssüf ki, bizimlə yox, Avropa İttifaqı ilə hərəkət edir. Bizim burada vəziyyətimiz nədir? Biz burada ancaq tək çarə odur ki, biz də həmin o Zaqafqaziya əməkdaşlığına sadiq qalaq. Bizim qurucu babalarımız 1918-ci ildən Zaqafqaziya əməkdaşlığına sadiq idilər. Çünki bu ölkələrin nəhayət bir-birini qırmasından qutarmaq lazımdır. Rusiyanın imperiya caynaqlarından xilas olmanın yolu keçən əsrin əvvəllərində olduğu kimi Azərbaycanın, Gürcüstanın, Ermənistanın demokratik və xalq tərəfindən seçilən hakimiyyətlərinin öz aralarında əməkdaşlıq edib Avropaya inteqrasiya etməsidir. Və biz də o yolu tutmalıyıq. İranda da, İranın ətrafında da çox təhlükəli və bizi təsirləndirən hadisələr baş verir. Əlbəttə ki, mən çox inanıram, inanmaq istəyirəm ki, həm ABŞ, həm İran maraqlı olmayacaq ki, birbaşa bu iki dövlətin arasında hərbi toqquşma olsun. Amma çox təəssüf ki, çox təhlükəli hadisələr baş verir. İranla çox ciddi əlaqələri olan bir sıra hərbi qruplaşmalar ABŞ-ın yaxın şərqdəki bazalarına hücumlar eləyiblər, Amerika əsgərləri öldürülüb, yaralanıb. Amerika'da rəsmən artıq cavab verəcəyini deyib. İndi hamı bütün gözlər televiziyalarda, ekranlardadır ki, ABŞ-ın cavabı necə olacaq, nə vaxt olacaq? ABŞ bunu heç kimə deməyib, amma aydın məsələdir ki, müəyyən cavablar olacaq. Yəni, ən azı ABŞ-la İranın regiondakı proksi qüvvələrinin arasında qarşıdurma artacaq. Onsuz da bu Yəməndə var, prinsip etibarilə. Amma görünür ki, İraq və Suriyadakı
İrana bağlı qüvvətlərlə ABŞ-ın arasındakı hərbi qarşıdurma da artacaq. Bu həm də ona görə təhlükəlidir ki, hər zaman bu qarşıdurma İranın birbaşa savaşa cəlb olunmasına gətirib çıxarda bilər. Bu əlbəttə Azərbaycana böyük şəkildə təsirləndirə bilər. Yəni Azərbaycan bunu da nəzər almalıdır ki, ölkəni idarə edənlər, yəni o məsuliyyət hissi onlarda olmalıdır, başa düşməlidirlər ki, bugünkü dünyada, baxın, təhlükəsizliyi ən yüksək səviyyədə təmin olunan Almanya kimi ölkə narahatdır. 100 milyard avroluq fond yaradır ki, ən müasir silahlar alsın, öz təhlükəsizliyindən əmin deyil. Polşa kimi NATO-nun üzvü olan ölkə, kifayət qədər ciddi şəkildə ABŞ-ın dəstəyini qazanmış ölkə narahatdır. İndi o ordusu 2 qat böyüdür öz təhlükəsizliyi üçün. Baltikyanı respublikaların hamısı milyardlar xərcləyirlər ki, Rusiya ilə sərhəddə yeraltı deməli kazarmalar düzəltsinlər, blindajlar düzəltsinlər, sığınacaqlar düzəltsinlər. Böyük xərclər çəkilir. Bugün belə deyək, təhlükəsizliyi ən yüksək səviyyədə təmin olunan ölkələrdə. Belə bizim qardaş Türkiyə 23 milyard bilirsiniz nə boyda puldur? 23 milyard neft satmaqla, qaz satmaqla əldə olunmur. Türkiyə onu zərrə-zərrə qazanır. O 23 milyardı təkcə F-16'ların və onların sursatına verəcək. Görün, təhlükəsizlik regionda nə qədər önəmlidir. Belə bir vaxtda Azərbaycan hakimiyyəti məsuliyyətsizcəsinə yeganə hələlik əsas müttəfiq olan Türkiyə ilə də münasibətləri su altına qoymaq, ABŞ və Avropa İttifaqı kimi dünyanın əsas güc mərkəzləri ilə münasibətləri gərginləşdirmək, bu açıq aşkar avanturist bir siyasətdir. Və Azərbaycan hakimiyyəti bu həssas coğrafiyada dövlətin təhlükəsizliyini hər gün düşünməlidir. İndi hansı yolla olur olsun, demokratik olmayıb, legitim olmayıb, amma dövlət hakimiyyətinin məsuliyyəti sizin əlinizdədir. Şəxsən İlham Əliyevin əlindədir bu hakimiyyət. Deməli, o məsuliyyət daşıyır. Bu həssas coğrafiyada Azərbaycanın təhlükəsizliyi üçün Azərbaycanın milli maraqlarının bundan da əlavə risklərə atılmaması üçün məsuliyyət daşıyır. Və o baxımdan əlbəttə ki, biz İranın ətrafında baş verənləri, Ermənistan, Gürcüstan, Rusiya ətrafında baş verənləri çox diqqətlə izləməliyik və Azərbaycan üçün bugün təhlükəsizlik məsələləri kifayət qədər öndədir. Bilirsiniz, indi biz bir Qarabağla bağlı ikinci savaşı başa vurmuşuq. Hamımızda ümid var ki, inşallah ümumiyyətlə daha Ermənistanla savaş olmayacaq. Amma dediyim kimi, coğrafiya o qədər narahatdır ki, yenə də təhlükəsizliklə bağlı problemlər yarana bilər, xüsusilə də səhv siyasət aparılsa, dünyadan təcrid siyasət aparılsa, Rusiya pərəst siyasət aparılsa, avanturist siyasət aparılsa, Azərbaycanın başını bəlaya soxa bilər bu hakimiyyət. Ona görə də Azərbaycan xalqının hökumət üzərində ciddi ictimai nəzarət olmalıdır.